Bugün Azərbaycanda Milli Teatr Günüdür. Lənkəranda Milli Teatr Günü xüsusi qeyd olunur. Bu münasibətlə Nəcəbəy Vəzirov adına Lənkəran Dövlət Dram Teatrında tədbir keçirilib. Bölgədən Esmira İsmailova xəbər verir. Nəcəbəy Vəzirov adına Lənkəran Dövlət Dram Teatrının yaradıcı kollektivi və tamaşaçıları bir araya gələrək bayram sevincini birgə paylaşdı. Lənkəran Teatrının yaranma tarixindən, kollektivin inkişaf yolundan, yaradıcılıq planlarından ətraflı söz açıldı. Bildirildi ki, Lənkəran Teatrı 135 ildir ki, dərin mündərizəli əsərlər tamaşaya qoymaqla teatr tariximizdə özünə məxsus ənənə formalaşdırıb. Həmin əsərlər bu sənət ocağında istedadlı aktyor, rejissor nəslinin yetişməsinə səbəb olub. Amma teatr problemlərdən də xali deyil. Ehtiyacımız böyüdüb saat gənc aktrisiyaya, gənc aktyora. Hələ rejissor tamaşçı qalsın bu tərəfdə. Əgər biz o gənclərdən yaxşı tamaşalar qoysuq, mən inanıram Lənkəran tamaşçıları teatral xalqdırlar. Bax gəlirlər, bax bu gün də zal doludur. Olmaz ki 40 yaşında, 50 yaşında hər hansı bir aktyor aktrisa cavan rol oynasın. Bugünkü günündən uyğun gəlmir bu. Lənkəran teatrı dəfələrlə respublikamızda, eləcə də xarici ölkələrdə keçirilən beynəlxalq festivallarda nailiyyətləri qazanıb. Teatrın İranda keçirilən 34-cü beynəlxalq Fəcr festivalında Azərbaycanı təmsil etməsi də bu nailiyyətlər sırasındadır. Amma tamaşaçıların doğma teatrdan tələbləri çoxdur. Canlı teatrın yerin heç bir şey əvəz eləyə bilməz. Amma burada da biraz teatrda çalışan rejissorlar diqqətli olmalıdırlar. Nə baxımdan ki, bunlar elə bir tamaşaya müraciət eləməlidirlər ki, gəncləri bu teatra cəlb eləyə bilsinlər. Yaradıcı kollektiv də tamaşaçıların fikrini dəstəkləyir. Bu il bizdə Əli Əmirlinin Köhnəyev, Luigi Lunari'nin 3 nəfər yerləncikdə və bir neçə uşaq tamaşalara biz nağıllara yəni müraciət edəcəyik. Tədbirdə Lənkəran Bələdiyyəsinin təsis etdiyi İlin İncəsənət Adamı nominasiyası üzrə diplom teatrın direktoru Tofiq Heydarova təqdim olundu.